74 yaşlı Aliyə Təmrazova baş prokurorluğun qarşısında təkbaşına aksiya keçirməyə cəhd edib. O prokurorluğun qəbul otağı önündə Qaralov saxtakar, ya pullarımı qaytar, ya da cinayətkarları cinayət məsuliyyətinə cəlb et şüarı yazılmış plakat qaldırıb. Aliyə Təmrazova illərdir evindən edilmiş oğurluq hadisəsinə görə şikayətçidir. Bildirdiyinə görə 9 ildir prokurorluq orqanları hadisə ilə bağlı ötür-ötür oyunu oynayır. Bu illər ərzində onu 2 dəfə psixiatriya xəstəxanasına yerləşdirilməyə cəhd ediblər. Müraciət edəndən sonra, yanvar, fevral, mart, aprel aylarından sonra bir neçə vaxt keçəndən sonra cinayət işini qaldırdılar. Lakin 5 aydır heç bir istintaq hərəkətləri aparılmır. Xahiş edirəm bu məsələni nəzarətində gətirəsiniz. Zakir Qaralov açıq-aşkar bu cinayətkarlara, rüşvətxorlara xidmət edir. Mehriban xanım, sizin qonlarınız adam oğruğu ilə məşğul olurlar və bu cinayətləri Oxtay Şirəliyev, Kemaləddin Edarı, Faiq Tağzadə və Mahir Muradov tərəfindən ört-basdır edilir. Xahiş edirəm sizdən bu məsələni həll eləyəsiniz. Cinayətkarlar ya cinayət məsuliyyətinə cəlb olunmalıdırlar, ya da bu məsələni... Əraziyə gələn polis əməkdaşları çəkilişə imkan verməyib. Qaldırılmış plakatı qadının əlindən alaraq onu və jurnalisti 9-cu polis bölməsinə aparıblar. Sonradan hər iki şəxs sərbəst buraxılıb.